Zaur Əkbər, Vətəndaş Cəmiyyəti fəalı. Zaur bəy, bugün Tallində Şərq tərəfdaşlığı ölkələrinin milli platformalarının toplantısında iştirak edirsiniz. Ümumiyyətlə, Azərbaycanda bu sahədə durum və Avropada Azərbaycanda məhdudlaşdırılmış hesab oluna biləcək, məhdudlaşdırılmış kimi qiymətləndirilən vətəndaş cəmiyyətinə münasibət necədir? Bildiyimiz kimi, Vətəndaş Cəmiyyət Forumu Şərq tərəfdaşlığı proqramı çərçivəsində hər il payız aylarında təşkil olunur və 6 ölkədən seçilmiş vətəndaş cəmiyyəti nümayəndələri bu forumda iştirak edirlər. Təbii ki, forum bu dəfə Tallin şəhərində keçirilir. Bizim də əsas məqsədimiz bundan ibarətdir ki, Azərbaycanda vətəndaş cəmiyyəti sahəsində yaradılan maneələri, problemləri, məhdudiyyətləri digər ölkələrdə olan nümayəndələrin, xüsusilə də Avropa Birliyindən dəvət olunmuş qonaqların nəzərinə çatdıraq. Amma buna heç də ehtiyac görmədik, çünki hamı əksəriyyət medianı oxuyur, məlumatlıdır, dünyada gedən, regionda gedən proseslərlə məlumatlıdır. Azərbaycanda baş verən proseslər hər kəsə məlumdur. Sadəcə bu forumda daha çox təəssüf doğuran məqam ondan ibarət oldu ki, Azərbaycan rəsmilərindən heç kəs bu təşkil olunan panellərdə speaker rolunda iştirak etmədi. Çox güman ki, onlar burada iştirakdan imtina ediblər. Amma əksin olaraq biz Ermənistandan, həm də Belarusiyadan nazir mavini səviyyəsində nümayəndələrin iştirakını gördük. Əlbəttə ki, biz bu tip halları gördükdə çox təəssüflənirik və bu bir daha məndə şəxsən belə bir təəssürat yaranır ki, Azərbaycan hakimiyyəti Avropaya inteqrasiya istiqamətində o qədər də ciddi səy göstərmir. Bundan əlavə olaraq onu qeyd etmək istəyirəm ki, bilirsiniz, strateji tərəfdaşlıq sazişi imzalanmalıdır Avropa Birliyi ilə Azərbaycan arasında, hansı ki bu xüsusi bir tərəfdaşlıq sazişidir. Amma indiyənə qədər əfsuslar olsun ki, biz bu haqda da heç bir detallı məlumat əldə edə bilməmişik, hansı məsələlər müzakirə olunur orada, hansı məsələlər haqda razılıq var, hansı məsələlərlə bağlı razılıq yoxdur deyə bu məsələ gündəliyə çıxarılmır. Bununla bağlı da heç bir məlumatımız yoxdur və təəssüflər olsun ki, biz bu dəfədə bu forumu vətəndaş cəmiyyəti olaraq, qrup olaraq, belə deyim, heç bir informasiya olmadan Azərbaycanla bağlı ayrılacaq və ölkə qaydanda yenə həmin problemləri görəcək, siyasi məhbusların çoxluğunu, medianın, azad medianın olmamasını, bundan başqa vətəndaş cəmiyyəti ilə bağlı qanunvericilikdə nəzərdə tutulan məhdudiyyətlərin aradan qaldırmamasını görəcək. Belə deyim, köhnə, hamam köhnə tas vəziyyət olduğu kimi də davam edəcək, təəssüf olsun ki. Çox sağ olun məlumata görə. Mənim üçün həm də başqa tərəfdən maraqlıdır. Azərbaycanda Azərbaycan vətəndaş cəmiyyəti subyektlərinin sıxışdırılması fonunda vətəndaş cəmiyyətinin özünün aktivliyi və yaxud da bu sıxışdırılmağa qarşı göstərdiyi müqaviməti yetərin kəsəb eləmək olarmı? Əfsuslar olsun ki, son 4 ildə, 3 il yarımda vətəndaş cəmiyyətinə qarşı aparılan belə demək mümkün, səlib yürüyüşü nəticəsində vətəndaş cəmiyyəti nümayəndələri pərakəndə hala salınmışdır. Onların bir hissəsi ölkəni tərk etmək məcburiyyətində qalmışdılar. Onların bir çoxunun üzərində cinayət işləri var. Bir çoxları ölkədən çıxmaqla bağlı hələ də məhdudiyyət var. Bir çoxlarının bank hesablarına həbslər hələ davam edir. Xüsusilə də QHT qanunvericiliyində qrantlar haqqında qanunda əhəmiyyətli dərəcədə, kəskin dərəcədə məhdudiyyətlər var ki, donorlardan qrant əldə etməklə bağlı. Və təbii ki, bütün bunların fonunda demək olar ki, vətəndaş cəmiyyətində demək olar ki, artıq birlik mövcud deyil əvvəl səviyyədə. Təbii ki, bunun bayaq sadalım obyektiv və subyektiv səbəbləri var və vətəndaş cəmiyyəti nümayəndələri hazırlayıcı vəziyyətdə daha çox vətəndaş cəmiyyəti nümayəndələri kimi yox, belə deyim, hansısa bir donorlarla service contract, yəni xidmət müqaviləsi bağlayıb fəaliyyət göstərirsə, bu da artıq vətəndaş cəmiyyəti statusunu itirmiş deməkdir və artıq biz sahibkar kimi fəaliyyət göstəririk. Yəni, kimlərinsə hansısa bir fəaliyyəti varsa ölkə daxilində, artıq sahibkar kimi fəaliyyətdir. Demək olar ki, Azərbaycanda vətəndaş cəmiyyəti, institutların fəaliyyəti yükdən düşmüşdür, yəni statusdan düşmüş vəziyyətdədir. Bu da təbii ki, ölkədə yaranmış represiv və qanunsuz vətəndaş cəmiyyətinə, mediyaya, siyasi fəaliyyətlə məşğul olan insanlara qarşı aparılan sistemli, dinamik, represiv və amansız siyasətin nəticəsində baş vermişdir. Çıxış yolu nədədir sizcə?
qısa bunu ifadə eləyəsə olsanız 5 cümlə ilə hərəsində bir tez səsləndirəsə olsanız nə deyərdiniz? Yaxşı sualdır. Biz özümüz də hər zaman fikirləşirik ki, ümumiyyətlə çıxış yolları nədir? Həm özümüz üçün sual verir, həm də beynəlxalq təşkilatlar olsa. Mən hesab edirəm ki, bunun bir çıxış yolu var ki, Azərbaycan hakimiyyətinə mən hesab edirəm çox ciddi şəkildə təzyiq olunmalıdır. Xüsusilə bu özünü maliyyə sanksiyalarına göstərməlidir. Hansısa bir bəyanatlar, sərt bəyanatlar indiyənə kimi görmüşük ki, heç bir effekt nəticə vermir. Mən xüsus hesab edirəm ki, maliyyə sanksiyaları gündəmə gələndə Azərbaycan hakimiyyətinin nümayəndələrinin başı müəyyən mənada işləməyə başlayır. Hesab edirəm ki, bu metoddan istifadə etmək lazımdır və bu metodun üzərində dayanmaq lazımdır. Çünki artıq bundan sonra gedəcək başqa bir yer yoxdur. Edə biləcəyimiz başqa bir şey yoxdur. Çünki bizim əlimizdə olan əsas güc, vəsait konstitusiyadır. Konstitusiyada yazılan, təsbit olunan haqlar ki, biz onların üçün, təəssüf olsun, onların da reallıqda icrası mümkün deyil heç bir halda. Bütün bunlarda hesab edirəm ki, Azərbaycan hakimiyyətinə beynəlxalq təşkilatlar tərəfindən hansı ki, Azərbaycan hakimiyyəti həmin beynəlxalq təşkilatlar qarşısında ciddi öhdəliklər götürüb, insan haqları, qanun aliyyi, vətəndaş qiymətlərinin, vətəndaş adadlıqlarının təmin olunması istiqamətində öhdəyi yerinə yetirmədiyinə görə konkret maliyyə sanksiyaları var. Yeri gəlmişkən, elə bu sanksiyalardan biri də Azərbaycan Avropa Şurasından çıxarılması ilə bağlı məsələnin gündəmə gəlməsi, müzakirə obyektinə çevrilməsi oldu. Bəs maraqlıdır ki, hər hansı belə bir ehtimal varmı ki, Azərbaycan öhdəlikləri yerinə yetirməməyə davam eləyəcək və Azərbaycan Avropa Şurasından uzaqlaşdırılacaq? Yəni, bu işin perspektivi, gələn ay, bu Azərbaycan hökumətinin gələn ayın sonuna qədər möhlət verilib ki, münasibət bildirsin məsələyə. Ondan sonra Avropa İnsan Haqları Məhkəməsindən alınmış cavaba görə Azərbaycanın çıxarılıb-çıxarılmaması məsələsi bildiyiniz kimi müzakirə olunacaq Nazirlik Komitəsində. Nə gözləyirsiniz bundan? Biz Azərbaycan 2001-ci ildən Avropa Şurasına üzv olduqdan bu yana qədər təəssüflər olsun ki, Avropa Şurası hər zaman ikili standartlarla davranıb. Son 16 ildə Azərbaycanda baş verən insan haqları pozuntusuna, çobud insan haqları pozuntusuna və keçirilən saxta seçkilərə hər zaman göz yumub və don geyindirib, bir demokratik imic geyindirib. Mən şəxsi fikirlərimə görə Azərbaycanı, bu da bir sanksiya ola bilər, bəli qeyd etdim, amma bu maliyyə sanksiyası deyil. Mən hesab edirəm ki, Azərbaycanı Avropa Şurasından çıxarmayacaqlar. Bu mənim şəxsi fikrimə görə. Biz bunu və bunun heç bir effekti də olmayacaq. Əgər Azərbaycan Avropa Şurasından xaric etsələr, bunun ölkədə daxilində ictimai siyasi mühitin sağlamlaşdırılması ilə istiqamətində müsbət təsirini biz görməyəcəyik. Mən bunu əminliklə deyə bilərəm, şəxsi fikrim olaraq. Biz bunu EITI təcrübəsində gördük, mədən sənayesində şəffaflığın artılması təşəbbüsündə. Siz onda Azərbaycanın çıxarılmasına qarşı idiniz mi? Yox, mən sadəcə Azərbaycan hakimiyyətində sanksiyanın tətbiq olunmasını istəyirdim, ancaq Azərbaycanın oradan qətiyyən uzaqlaşdırmasının tərəfdarı deyildim. Bilirsiniz, Astana sammitində keçən il bütün beynəlxalq fondlar, Dünya Bankı, Beynəlxalq Valyuta Fondu və Avropa Yenidən Qurma və İnkişaf Bankı bəyan etmiş ki, bizim Azərbaycan dövlətinə ayırə biləcəyimiz kredit EITI-nin idarə heyətinin Astanada verəcəyi qərardan asılı. Amma biz Astanada gördük ki, EITI-nin idarə heyəti heç bir qərar verməyə, əksinə 4 ay vaxt verdi Azərbaycan hakimiyyətinə ki, ölkədə olan mövcud problemləri qarşısına alsın, islahatlar aparsın və bu sahədə də Azərbaycan hakimiyyəti heç bir islahat yerinə yetirmədi. Biz həmən Astana sammitindən bir 10 gün, 2 həftə keçməmiş, biz şahid olduq ki, Dünya Bankı və Avropa Yenidən Qurma İnkişaf Bankı artıq Azərbaycan hökumətinə müəyyən kreditlər alıb. Hansı ki, onlar Astana sammitindən qabaq başqa sözlər. Yəni, biz bu təcrübəni görmüşük. Mən yenə deyirəm ki, Azərbaycanın Avropa Şurasından çıxarılması və ya çıxarılmaması Azərbaycanda köklü kardinal dəyişikliklərin başlanğıcında stimul verməyəcək. Siz hesab edirsiniz ki, bunun üçün ən ciddi dəyişiklik maliyyə sanksiyalarının, yəni maliyyə qurumlarının Azərbaycanla münasibətlərində insan haqlarını, media azadlığını gündəmə gətirməsi və prioritet kimi danışıqlar stolunda müzakirə etməsi olardı. Bəli, mən belə hesab edirəm. Yəni indiki halda yalnız çıxış yolunu bununla görə bilərəm. Və hesab edirəm ki, maliyyə çox önəmlidir. Yəni avtoritar rejimlər üçün, onların rəsmiləri üçün, əgər maliyyə sanksiyaları ortalığa gələndə Azərbaycan kimi digər avtoritar rejimlərin nümayəndələri də danışıqlar masası arxasında oturub ciddi nəticə ilə beynəlxalq təşkilatlarla ayrıla bilirlər. Əgər bu olmayacaqsa, yəni hər şey yenə kağız üzərində qalacaq, ölkədə vəziyyət daha da pisləşməyə doğru gedəcək və biz günü-gündən itirəcəyik. Və mən hesab edirəm ki, mən bir şey də qeyd edeyim ki, yəni heç kim düşünməsin ki, Azərbaycanda həbslər dalğası yenidən baş qaldırır. Mən istisna etmirəm bunu, yəni bu ola bilər, mümkündür.
özünüzün həbs olunacağınızı gözləyirsinizmi? Hər an hər şey baş verə bilər. Yəni mən heç kim, nəinki mən, heç bir ictimai, siyasi, fəal vətəndaş cəmiyyəti nümayəndəsi ölkədə baş verə biləcək heç bir həbsdən garanti sığortalamayıb. Və nəhayət bir şey soruşmaq istəyirəm sizdən. Bax, bu dediyiniz fonda biz ötən aylarda Azərbaycanın neft müqaviləsini, qaz müqaviləsinin qərb şirkətləri ilə uzatmasının, müqavilənin uzadılmasının şahid olduq. İqtisadi əlaqələr baxımından belə görünür ki, hər şey öz qaydasındadır. Avropa ilə Azərbaycan arasında siyasi baxımından problem mövcuddur. Bu, belə bir dilemma yaradır. Azərbaycana siyasi qurumlar vasitəsilə sanki təzyiq eləməyə çalışırlar, sanki iqtisadi baxımdan isə Azərbaycan hökuməti ilə əlaqələr sabit və davamlı olaraq davam edir. Qərb dövlətləri tərəfindən yürüdülən bu siyasətdə. Sizcə bu, sizin dediyiniz iqtisadi sanksiyaların tətbiq olunmasını ümumiyyətlə gerçəkdən gündəmə gətirə bilərmi bu durum? Çətindir demək. Həqiqətən də 21-ci əsrdə biz artıq görürük ki, iqtisadiyyat siyasətə lokomotivlik edir, o yükü üzərinə götürüb və Azərbaycan da enerji ölkəsi olduğu üçün bir növ, həm də Madlen Albright demişkən, neft bizim həqiqətən də bədbəxtçiliyimizdir. Son aylarda bağlanan müqavilə tək iqtisadi dividendlər yox hakimiyyət üçün, həm də siyasi dividendlərin gətirəcəyi heç bir şübhə doğurmur və Azərbaycan hakimiyyəti özünü hesab edən növbəti illərdə daha arxayın aparacaq. Çünki bilirsiniz, həm bonusun bağlanmış müqavilə əldə olunması, həm də BP ilə bağlanmış müqavilə mən hesab etmirəm tək iqtisadi müqavilə layihədir, amma bu da siyasi bir layihədir. Bilirsiniz, 1994-cü əsrin layihəsi, kontraktı, Şahdəniz layihəsi imzalananda bu yana qədər yəni BP-nin ölkədə baş verən siyasi proseslərin təsirini biz görürük. Hətta bunu BP rəsmləri rəsmi şəkildə qeyd etməsələr də, yəni analitiklər, iqtisadçılar bunu analiz edərək, yəni dolğun bitkin nəticələri çıxara bilirlər. Mən bilmirəm nə baş verəcək. Amma bir onu bilirəm ki, nə baş verəcəksə vətəndaş cəmiyyətinin, siyasi aktivistlərinin zərərinə olacaq. Ola bilsin ki, hakimiyyətin lehinə işlədi bu baş verən proseslər. Amma onu zaman göstərəcək. Mən düşünürəm ki, və indiki vəziyyət bir neçə il, yəni bir neçə il davam edəcək. Həm dünyada baş verən proseslər, xüsusilə Amerika Birləşmiş Ştatlarında, həm Avropada baş verən, yəni regional və dünyəvi problemlər, dünyanın özünün başını özünə qarışması Azərbaycanı bir növ belə deyim, diqqətdən kənara saxlaya bilər. Amma bununla da iş bitmir ki, Azərbaycan daim dünya mediasının gündəmindədir. Əsuslar olsun ki, yəni yaxşı xəbərlərlə deyil, korrupsiya xəbərləri ilə bizi tanıyırlar, insan haqlarının pozulması ilə, siyasi məhbusların sayı ilə bağlı, dünya ölkələr arasında rekord vuran ölkələr sırasına keçməsi ilə bağlı. Bax, bütün bunlar bir daha bunu deməyə əsas verir ki, Azərbaycanın yaxın illərdə perspektivi böyük sual altındadır. Yəni, gələn prezident seçkilərində də siz Azərbaycanda insan haqları sahəsində vəziyyətin yaxşılaşacağına belə qısa bir şərh versəniz, gözləmirsiniz. Qətiyyən gözləmirəm. Yəni, əgər gözləsəydim, sadəlik olmuş olardım. Situasiya aydındır, bəllidir. Sadəcə, belə deyim, don cəndirməyə çalışacaqlar hansısa bir sahədə seçki imici yaratma. Amma əlbəttə ki, hər kəs bilir ki, seçkilərin nəticələri artıq bəllidir. Biz Azərbaycanda bəzən yaşayan olan siyasətçilər üçün zəlzələnin nə vaxt baş verəcəyini proqnozlaşmaq daha belə deyim, asandır, nəinki siyasi prosesləri. Amma indi biz siyasi prosesləri də proqnozlaşdıra bilərik, çünki bu 2x2-dir. Mən gələnki prezident seçkilərindən Azərbaycanda hansısa bir dəyişikliyin olacağını gözləmirəm. Təbii ki, bu da həm beynəlxalq, həm də regional səviyyədə gedən siyasi proseslərin nəticəsi, həm də ölkə daxilində. Çox sağ ol, təşəkkür edirəm. Təşəkkür edirəm, sağ olun.